Salam, hər vaxtınız xeyir, efirdə Missiya Aktualdır. Bugün verilişimizdə Qərb dairələri, xüsusən də Amerika Birləşmiş Ştatlarının rəsmilərinin Azərbaycana qarşı qərəzli mövqeyi, eyni zamanda regionda yaranmış yeni reallıqlara zidd davranışları müzakirə edəcək. Bununla bağlı studiyamızın qonağı Anavətən Partiyasının sədri millət vəkili Fəzail Ağamalıdır. Xoş gəlmiş Fəzail müəllim. Xoş gəldik. 44 günlük vətən müharibəsinin nəticəsində Dağlıq Qarabağ problemi öz həllini tapdı. Biz öz torpaqlarımızı azad edərək həmin ərazilərdə suverenliyimizi bərpa etdik. Lakin qərb dairələrinin təmsilçiləri, xüsusən də Amerika Birləşmiş rəsmiləri münaqişənin həll olmadığını iddia edir. Hələ də hansısa status məsələsindən bəhs edirlər. Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri Lin Treysinin Qarabağla bağlı sərsəm açıqlaması ilə yəqin tanışsınız. Səfir iddia edir ki, münaqişə hələ də həll olmayıb, o bir qədər əvvəl status məsələsində qabartmışdı. Sualınıza cavab verməmişdən öncə belə bir məsələni xüsusilə qeyd etmək istəyərdim ki, bugün əslində təkcə 10 milyonluq Azərbaycanlılar deyil, dünya miqyasında yaşayan bütün Azərbaycanlılar tarixi bir günün 27 sentyabrın ərəfəsindədir. Bu 27 sentyabrda başlayan əks əməliyyat Azərbaycana çox böyük uğurlar gətirdi. Və 200 ildən üzübəli üzərimizə gələn torpaqlarımızı işğal edib, orada saxta dövlət yaradan ermənilər və ermənilərin arxasında dayanan qüvvələrə qarşı Ali Başkomandanımız, Müzəffər Ali Başkomandanımız və İgid əsər və zabitlərimiz böyük qəhrəmanlıq göstərərək Azərbaycanın işğal olunmuş torpaqlarını azad etdi. Və 200 ildən üzübəri üzərimizə gələn erməni faşizmini alt-üst etdi, onun belini sındırdı, dövlətçiliyinə son dərəcə ciddi, vağır, sarsıdığı zərbələr vurdu. Belə bir ərəfədə biz yaşayırıq və əlbəttə belə bir tarixi nailiyyətin həyata keçirildiyi zaman kəsində Azərbaycanı istəməyən qüvvələr ən müxtəlif şəkildə bu qələbəmizin səviyyəsini aşağı salmağa çalışır, ona kölgə salmağa cəhdlər göstərirlər və dayanmadan vaxtı ilə ermənilərin yanında duran, onları hər tərəfli köməkli göstərən dünyanın aparıcı dövlətləri yenə də öz misiyalarını davam etdirirlər. Bu baxımdan sizin dediyiniz kimi son vaxtlar Amerika Birləşmiş Ştatları bu baxımdan xüsusilə fərqlənir. Daha doğrusu Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri. Mən inanmıram və elə də sadə lövh deyiləm ki, bu Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri bunu öz başına edir, özünün təşəbbüsü kimi ortalığa qoyur. Yox. Diplomatik missiyanın ciddi qaydaları var. İstənilən səfir öz ölkəsindən bu və ya digər razılığı almadan bu cür bəyanatları verə bilməz. Hətta ölkəsindən yüksək səviyyədə razılığı almadan Ermənistanla Azərbaycanın sərhədlərinə də gələ bilməz. Ona görə bütün bunların hamısı, mənim belə gəlir ki, Amerika Birləşmiş Ştatlarının rəsmiləri tərəfindən ortaya qoyulan bir iradədir və məqsəd də Azərbaycana qarşı təzyiqləri və təhdidləri daha da gücləndirmək, xüsusi olaraq Azərbaycanı zəif bir ölkə kimi görmək, onun gücünün, imkanlarının artmasına imkan verməmək. Çünki əslində burada başqa bir niyyət də var. Azərbaycan Türk dünyası arasında bir keçid rolunu, bir bağlayıcı rolunu, bir həll edici, mən deyərdim, bəhd rolunu oynayır. Türkiyə kimi qocaman və dünya miqyasında artıq getdikcə ciddi nüfuz qazanan bir ölkənin qarşısına qoyduğu hədəflərdən biri Türk dövlətləri ilə münasibətləri yüksək səviyyədə qurmaq, saxlamaq və belə bir ittifak yaratmaqdır. Buna bədii ədəbiyyatlarda, ən müxtəlif siyasi ədəbiyyatlarda Turan da deyirlər. Belə bir Türk dövlətlərinin birliyini, vəhdətini yaratmaqda həlledici rolu, mən deyərdim ki, Azərbaycan oynayır. Onun da başqa, Azərbaycan dövlətinin güclənməsi, burada problemlərin tamamilə həll olunması eyni zamanda bizim Güneydə də mövqeyimizin güclənməsində Güney Azərbaycanlıların da orada artıq deyilənə görə 40-45 milyon bizim soydaşımız yaşayır və bunların
artık müstəqil dövlət olma uğrunda mübarizə aparıb müstəqil dövlət qurmasının reallaşmasına mani olmaq. Çünki böyük bir palasada, böyük bir coğrafi məkanda Türk dövlətlərinin vahid ittifaqının yaradılması dünyanın aparıcı dövlətlərinin gecələr yuxusunu qaçırdan bir amildir. Çünki burada harca 300 milyonla yuxarı əhali yaşayır və buna baxmayaraq bunun təbii yeraltı və yerüstü sərvətləri Avropa İttifaqından bir neçə dəfə çoxdur. Avropa İttifaqı 500 milyona yaxın insanı özündə cəmləşdirir. Bu 300 milyona. Ancaq bunların yeraltı və yerüstü sərvətlərini müqayisə edəndə Türk dövlətlərinin yerləşmiş olduğu coğrafi məkanın yerüstü və yerüstü sərvətləri Avropa İttifaqından qat-qat güclüdür. Yəni burada həm insan resursları, həm təbii sərvətlər, həm coğrafi üstünlüklər şimalla cənub arasında, qərblə şərq arasında, xüsusilə Çin kimi nəhəng bir dövlətlə qərb arasında bir keçid rolunu oynayan bu məkanın güclənməsinə təbii ki Amerika imkan verməz. Və ona görə də qərb də buna imkan vermir. Artıq Qarabağ münaqişəsi həll olunub. Yəni Dağlıq Qarabağ deyilən anlayış yoxdur. Ermənilərin statusu deyilən hüquqi anlayış real deyil. Artıq bunu dediyimiz kimi 44 günlük müharibə sonra çatdırıb. Ona görə bu cür deyilmələr baxmayaraq mən düşünürəm ki Azərbaycan statusları belə ləğv etdi. Yəni efirdən dəfələrlə bəyan etdi. Tamam elədir. Azərbaycan yavaş-yavaş addım-addım öz məqsədlərinə, öz hədəflərinə çatacaqdır. Buna heç kəsin şübhəsi olmasın. İndi bizim mübarizəmiz daha kəsin, daha intensiv şəkildə diplomatiya və informasiya müstəvisində gedir. Burada da bizim prezidentimiz dünya miqyasında qipdə olunacaq bir fəallıq, bacarı, qabiliyyət, müdriklük və malik ifadə edir. Və onun atmış olduğu hər bir addım bugün dünyada böyük heyranlıqla müşahidə olunur və etiraf edilir. Bu baxımdan mən düşünürəm ki, bizim hər halda bu cür maniyyələrə baxmayaraq öz hədəfimizə çatacağıq, buna qətiyyən şübhə yoxdur. Çünki Azərbaycanın bu hədəfə çatmasında Azərbaycan xalqının iradəsinə söykənən qətiyyətli prezidentimiz həm də Türk dövlətinə söykənir, Türk dövlətinə arxayındır. Fəzal müəllim, Amerika Birləşmiş Ştatlarının Azərbaycanda dərin iqtisadi maraqları var. Transmilli layihələrin əsas iştirakçılarından biridir. Belə olduğu halda Qarabağla bağlı mövqeyi niyə daha çox Ermənistandan yanadır? Amerika Birləşmiş Ştatları hara gedibsə, orada od alov, qarşı durmalar, vətəndaş müharibəsi qaçılmaz olur. Mənə bir nümunə gətirə bilərsinizmi ki, Amerika Birləşmiş Ştatlarının maraq dairəsində olan ölkələrdə dinçlik, əmin-amanlıq, firavanlıq, yüksək inkişaf öz ifadəsini tapıb. Mümkün deyil. Söhbət belə gedir. Ona görə də Amerika Birləşmiş Ştatlarının burada marağı sadəcə olaraq neo-imperialist xarakteri daşıyan maraqlardır. Azərbaycan imkanlarından istifadə etmək, onun xüsusilə enerji daşıyıcılarından istifadə edib özün müttəfiqlərini Avropanın enerji təhlükəsinin təmin olunmasında mühüm rol oynamaq, tədrizən Azərbaycan vasitəsilə Avropadan özünün çox ciddi rəqibi hesab etdiyi, düşmanı hesab etdiyi Rusiyanı Avropa bazarından tədrizən sıxışdırıb çıxarmaq. Məsələn, budur onun niyyəti. Və o, heç Azərbaycana qarşı strateji xarakteri daşıyan səmimi müttəfiqlik münasibətlərini özünün fəaliyyətində ehtiva etmir heç zaman. Azərbaycan müstəqil olduğu gündən bu günə qədər Amerika Birləşmiş Ştatları Azərbaycana qarşı beynəlxalq hüquq normalarına və prinsiplərinə uyğun olaraq özünün səmimi münasibətini ifadə etməyib. ATƏT-in Minsk qrupunun həll etməli olduğu problemi Azərbaycan özü həll etdi. Hazırda fakt olaraq bu qrupun fəaliyyətinə hər hansı bir ehtiyac qalıbmı? Və maraqlı burasındadır ki, bu qrupun tarixin arxivinə gömülməsinə bəzi qüvvələr var ki, hələ də ki, mani olurlar. Buyurun, bundan bağlı. Onların Ermənistanın mövqeyini qoruyaraq, status quo-nu saxlamaq şərti ilə gələcəkdə
Qarabağda yaşayan ermənilərə öz müqəddəratını təyin etmək hüququnu vermək və bunu reallaşdırmaqla Azərbaycan əleyhinə iş aparılır. Yarandığı gündən bugünə qədər. Daha doğrusu 44 günlük müharibəyə qədər. Onlar problemin, münaqişənin həllində maraqlı olmayıblar. Hərəsin öz bu baxımdan məqsədləri olub. Rusiya çalışır ki, bu münaqişə davam etsin, hər kölçəyə təsir və təzyiq uçaqlarını əlində saxlasın. Fransa da eyni zamanda erməni təsir altında, Amerika Birləşmiş Ştatları da ermənilərin təsir altında burada ermənilərin maraqlarını bir mənalı şəkildə müdafiə edir və beləliklə onların ermənilərin yanında olması problemin həllinə ciddi maneçə törədir. Bilən, Cənab Prezidentin Birləşmiş Millətlər Təşkilatının deməli, Assambleyasının 76-cı sesiyasında da bu məsələlərə toxundu. Bəli. O özünün video format çərçivəsindəki çıxışında. Onlar istəsəydilər, bunu edərdilər. Sadəcə olaraq sanksiyaların tətbiqi ilə, Ermənistanı məcbur etməklə problem çox sürdürülən həll olunardı. Onu da istəmədilər. Bəli. Bunu Azərbaycan ordusu həll etdi. Həmi Birləşmiş Millətlər Təşkilatının Təcrübəli Şurasının 4 qətnaməsini, həm də dişsiz Ermənistanın yanında olan, burada turist kimi özünü aparan və bu həyat tərzini yaşadan və yaşayan ermənilərin vermiş olduğu ən müxtəlif qeyri-əxlaqi davranışlardan istifadə edib istirahatlarını quran Minsk qurun həmsədirləri öz missiyalarını yerinə yetirmədilər və bunu dediyimiz kimi 44 günlük zaman kəsiyində Müzəffər Ali Baş Komandanımızın rəhbərliyi altında bütün silahlı qüvvələrimiz həll etdi. Bitti. Bəli. Artıq münaqişə də qutarıb, status da qutarıb, bəli, hər şey bitib. Kimin nə deməyə artıq özümüz müəyyənləşdirdik. Kimin nə deməyə məsul olmaq. Bəli, artıq bütün istiqamətlərdə hər şey özümüz və Cənab Prezident özü müəyyənləşdirir. Qısa zaman kəsiyində, bəli, o Xankəndi və onun ətrafındakı torbaqlarımız da qısa zaman kəsiyində Azərbaycan idarəsinə keçəcək. Azərbaycan bütövlükdə öz arasında sövrəni təmin edəcəkdir. Buna qətiyyən şübhə yoxdur. Amerika Birləşmiş Ştatlarının təbliğ etdiyi xalqların milli mənəvi dəyərlərinə zidd mədəniyyət insanların gündəli həyat tərzinə nüfuz etməkdədir. Ağ və yaxın ictimai institutlar, o cümlədən səfirliklər, əxlaqsızlıq təbliğ edən layihələri icra edirlər. Məsələn, ölkələrdən tələb olunur ki, eyni cinslərin nikahı, cinsi azıqların hüquqlarını rəsmi səviyyədə tanısınlar. Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi USAID bu istiqamətdə xüsusi fəaliyyət göstərir. Biz ailə dəyərlərimizə, min illər qoruyub saxladığımız adət-ənənələrimizə zidd olan layihələrdən nəyə görə iştirak etməliyik? Buyurun, bundan bağlı. Çox təhlükəli bir yanaşmadır. Uzun illərdir ki, qərbdən biz bu cür təhdidlərin içərisində yaşayırıq. Artıq günün reallığına çevrilir, şahid olur. Ən müxtəlif layihələr içərisində Azərbaycandan müəyyən insanları, iradəsi zəif, qeyri-zəkalı insanları da bura cəlb etməklə, onlara maliyyə yardımları göstərməklə, hətta mən deyərdim ki, bəzi qeyri-hökumət təşkilatlarının, hətta bəzi siyasi partiyaların rəhbərlərini də bu işə qoşmaqla Azərbaycanda milli mənəvi dəyərlərimizə ciddi zərbələr vurmaq və cəmiyyətimizin bütövlüyünü, immunitetini zəiflətmək və beləliklə Azərbaycanı ənənələrdən uzaq və xalqımızda min illər bu adət ənənələri qoruyur. Bəli, deməli, ənənələrini pozan və cəmiyyətdə kifayət qədər ciddi problemlə yaradan layihələri hər zaman deməli, maliyyələşdiriblər. Bu gündə bu getməkdədir. Dəfələrlə biz Milli Məclisdə də buna rast gəlmişik ki, ayrı-ayrı deputatlar tərəfindən vaxtilə Azərbaycanda cinsi azıqlarla bağlı qanun layihələsinin müzakirəsini gündəliyə çıxarmaq. Sanki Amerikanın bir də Avropa dövlətinin artıq müharibə ilə təsir edəcəyi deyil, artıq bu istiqamətdə ölkələri yox, bu çoxdan başlayıb, indiyin kimi vəziyyətdir. Yeni strateji ideya kimi var. Məsələn, bu dünən başlayır, bugün başlamıyor, bu dünəndən gəlir. Bəli. Mən sizə deyirəm ki, bu hətta Milli Məclis səviyyəsində ayrı-ayrı deputatlar bu məsələni qaldırıblar. Məsələn, xüsusi olaraq ora gender bərabərliyi altında ən müxtəlif fikirlər söylənilibdir. Məqsəd Azərbaycan dövlətinin cəmiyyətini içindən dağıtmaqdır.
onun ənənələrinə zərbə vurmaqdır. Azərbaycan dünyanın nadir xalqlarından biridir ki, onun çox ciddi ənənələrə söykənən ailə münasibətləri var. Baxın, görün, indi bizim ailə münasibətləri nə qədər aşılanmalı. Tarixəndə milli mənəvi dəyərləri qoruyan bir xalq. Bəli, aşılanmalar var, görün, bəli, ailə münasibətləri. Nəyə görə? İndiki əvvəlki ilə müqayisədə, indi nə qədər vətəndaş nicahı ilə göyə evlənir. Nə vətəndaş nicahı? O bizim ənənələrə uyğun deyil. Hətta bizə vaxtı ilə, belə deyək, hüquqi dövlət olmamışdan qabaq, yəni nicahdan qabaq kəbin var idi. Kəbin artıq nicahı əvəz eləyən bir ciddi sənət kimi qəbul olunurdu, dəyər kimi ona qiymət verilirdi. İndi bunların heç biri yoxdur. Axırda nələr əmələ gəlir, yeri gəlmişdən deyirəm. Vətəndaş nicahı ilə oğlanla qız bir-birini emosional şəkildə sevirlər. Orada ağıldan daha çox emosiyalar rol oynayır. Bir il, iki il bu emosiyalar sönür gedir. O cütlükdən uşaq əmələ gəlir. Bir uşaq, iki uşaq əmələ gəlir. Və emosiyaları sönüb külə dönən kişi haylağı pencəyənin qoltuğuna vurub çıxıb gedir. Gedir ayrı bir vətəndaş nicahının dalısıca. Belə faktlar çoxdur. O qadın qalır uşağı ilə bərabər küçələrdə. Və hətta bununla bağlı... Onun işi yox. Təhsili yox o qadının. Eyni zamanda əlində hüquqi sənəd yoxdur ki, həmin o uşağın atasından o aliment alsın, ondan yardım göstərsin. Bunları pozan kimdir? Onlar dediyiniz həmin şeylərdir. Avropadan gələn qoca gəlməz. Bizim ailə institutumuzu dağıdan çox pis bir və hətta İstanbul Konvensiyasından bağlı digər dövlətlərə də qəbul etdirmək istəyirlər. Bununla bağlı nədir? Yox, indi mən sizə deyim ki, yəni, bununla bağlı hətta mən təkrir edirəm, Milli Məclisin deputatları səviyyəsində özlərinə əlaltılar tapa bilirlər pulun hesabına. Qeyri-hökumət təşkilatları ilə, siyasi partiyalarla ayrı-ayrı vətəndaş cəmiyyətində özünü, fəallığını göstərən hətta bəzi mətbuat işçiləri ilə, mətbuatla bunu təbliğ edirlər. Baxın, görün, saytlarda bunu təbliğ edən kimdir? Bilin ki, Amerika Birləşmiş Ştatlarından qidalanır. Amma bunu reallaşdırmaq üçün. Bir tərəfdən, deməli, gündəliyə gətirilir, sonra istimaiyyələşdirilir, sonra ayrı-ayrı faktlarla bu ifadə olunur və bunun ətrafında bir xoşa gələn bir, necə deyərlər, fikir formalaşdırmaq üçün layihələr ortalığa qoyulur və beləliklə zaman-zaman bu Azərbaycanın ailə münasibətlərini pozmağa doğru gedir. Azərbaycan hara? Feministlər ara. Sırlar küçələrdə qadınlar. Azərbaycanda belə şey olur. Olmuyor. Qarşı idarə olur. Azərbaycanda eyni cinsli insanların evlənməsi çox böyük qəbahət, çox böyük təhqir kimi qəbul olunur. İndi bununla da bağlı artıq Azərbaycanda ayrı-ayrı elementləri biz görürük. Biabırçılıqdır. Bütün bunların arxasında Amerika Birləşmiş Ştatlarının... Deməli, sızma faktorları görsənir artıq. Bəli, Amerika Birləşmiş Ştatlarının məlum adını çəkdiyiniz agentliyi yeni zamanda Qərbin ayrı-ayrı institutları, ayrı-ayrı qeyri hökumət təşkilatları Azərbaycanda, Azərbaycan kimi ölkələrdə bunu... Bütün işlərlə məşğuldurlar. Bugünkü, bu da xoşa gəlməz, deməli, hərəkətlər edirlər və bu da əlbəttə çox təhlükəlidir və bunun qarşı ciddi şəkildə cəmiyyət tərəfindən alınmaq. Fəzal müəllim, İranın ali dini liderinin Ərdəbil üzrə nümayəndəsinin son fikirləri ilə yəqin ki, tanışsınız. Fakt olaraq Azərbaycanı təhdid etdi, bir qədər də aşağılayıcı fikirlər səsləndirdi. Bu açıqlama müəllifin özü ilə yanaşı Azərbaycan din xadimlərini də qınağa betinə çevirdi. O kontekstdə ki, bizim din xadimlərimiz İran ayətullahlarından çəkinir, onlara lazım səviyyədə cavab verməyə maraq göstərmirlər. Bu fikirlərinizi də istərdim. Allah buyurun. Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğalında işğal vaxtından başlayaraq, 1988-ci ildən başlayaraq ta ki 2020-ci ilin sentyabrın 27-sinə qədər bu mərhələni. Mən birinci mərhələsi verirəm, sonra ikinci mərhələyə gələcəm. Hər zaman Rusiya və İran Ermənistan yanında olub. Bir mənalı. Ermənistan hansı gücü vardı ki, Azərbaycan torpaqlarının 20%-ni işğal etsin? Onu işğal edən, əslində bunun əsasını qoyan, təməlini qoyan Qarbaçov oldu. Və Qarbaçovun ətrafında çox saylı erməni əsilli dövlət xadimləri oldu. Ermənilərin maliyyə imkanlarından geniş şəkildə istifadə edən Rusiyanın siyasi hərbi elitası oldu. Deməli, Qarabağ müharibəsinin birinci mərhələsində, yəni 1900 aktiv faza təşkil edən mərhələsində
1991-ci ildən 1994-cü ilə qədər Ermənistanın mundiri altında Rus əsgərləri və xüsusi təyinatları vuruşurdular. Eyni zamanda Gürcüstandan, həm Ermənistanda, həm də Gürcüstanda olan Rusiyanın hərbi bazalarının bütün hərbi texnikası, hərbi sursatı, silahı verilmiş ermənilərin ixtiyarına. Hətta Azərbaycanın ərazisi olan, o zaman Darıq Qarabağ Muxtar vilayətində yerləşən 366-cı alay da verilmişdi ermənilərin ixtiyarına. İndi ki, o şərəfsiz Ohanyan orada o zaman xidmət edirdi. Onlar da Xocalı faciəsini törədən. Bunların hamısı Rusların əli ilə olan məsələlərdilər. Ermənilərlə bərabər torpaqlarını işğal etdilər. Qarbaçov Rusiyası eseri, Qarbaçovun başları, bir də Yeltsin Rusiyası. Sonraki ateşkəs elan olundu, imzalandı və ulu öndərimizin bu çox uzaq görən addımlarından biriydi. Ondan sonra da Ermənistan hər tərəfi şəkildə Rusiya tərəfindən müdafiə olunub. Yeltsin dövründə 1 milyard dollarlıq ora pul, deməli, əvəzsiz pul, deməli, ödənilmədən silah sursat verilib. 1 milyard dollarlıq. Bununla bağlı səviyyətimizdə 96-cı il idi. Böyük bir qalmaqal yarandı, biz böyük bir ciddi vəyanatlarından çıxış etdik. Ondan sonra da Rusiya hər zaman Ermənistanı silahlandırıb. İskəndər M raketinin Ermənistanın nə işi var? Halbuki bu qadağan oldu. Başqa ölkəyə satmağı qadağan oldu. 4 dənə raket atılıb. M. İskəndər M. İkisi Şuşaya, ikisi Bakı istiqamətinə. Bizim peşəkar və igid hava hücumundan müdafiə qüvvələrimiz onları Polineziyadan bir də ki, dəmir dəbilqə ilə İsrailin dəmir dəbilqəsini məhv elədi. Budur. Bugünə qədər də o Rusiya Ermənistanın yanındadır. Ermənistanda Koçaryan oldu, Sarkisyan oldu, Paşinyan oldu. Hansı yanın olmağının asılı olmayaraq bu dövlət Rusiyanın geopolitik layihəsidir. Rusiya oradan çıxmayacaq. Ta o vaxta qədər ki, Rusiyanın özü çökməsin. Rusiya çökdü, Ermənistan buxarlanacaq. Puf getdi. İzləyirlər. O Allah'ın bir şey var ya, ot var. Onun kimi, balaca külək məsən kimi uçur gedir. Onun kimi uçur gedəcək. Ona görə Rusiya nə qədər güclüdürsə, Ermənistan hələ öz varlığını qoruyub saxlayacaqdır. Qaldı İran. İran rejimi həmişə Azərbaycana qarşı riyakar, ikiyüzlü mövqe nümayiş etdirib.